Urfa'nın bu çöhreyle sanki düğmeye basmak. İnşallah, inşallah. Yaxşı oldu dönmədilər, yaxşı oldu dönmədilər. Mən Rasim Səfərəlizadə, Bakı şəhərindən qatılıram. Azərbaycan Dövlət və Dövlət Mədəniyyət və İncəsənət Universitetini bitirmişəm. Musiqi Sənəti Fakültəsi üzrə. Hal-hazırda Azərbaycan Texnika Universitetində çalışıram, Yeralcıq Mərkəzinin rəhbəriyəm. Maşallah. Artıq 18 ilə yaxın bir müddətdir ki, musiqi sahəsində çalışıram. İxtisassa, belə deyək, klavişnikəm. Qarmon, akardiyon, piyanist. Ay, onda işimiz yaxşı olacaq ki, hər tərəflidir, maşallah. Mən... 18-9 ildə müğənnilik fəaliyyətini göstərirəm profesional səhnə alıram. Qəssalam. Hər şey var. Söz tapmıram. Tam hazır. Və ifanda mən sənin qüsur görmədim. Bir balaca özün irəli, geri çəkmələrliyib. Atlacaları var. Həbdən oldu. Bir dəfə oldu, ya iki dəfə. O da olan şeydir. Olur, olur. Mən amma hər zaman narazıyam onun hər dəfə təkrar olunmasına. Çünki İlqar müəllimlə o barədə biz ifasıların mübahisəmizi Samirə xanımla da aparırıq ki, hər zaman olmaz, yeri var. Dəyərində bir dəfə olar, iki dəfə olar. Yəni, mahnının qərəli var, deyik da, el dilində. Həddi var, dərəcəsi var. Amma mən çox səsinin rəngini bəyəndim, ifa tərzini bəyəndim, xırdalığını bəyəndim və ona görə də elə səni ailəmdə görmək istədim. Təşəkkür edirəm. Nə yaxşı ki, bəyəndiniz. Təbriklər. Rasim. Təbrik edirəm. Çox gözəl ifa elədim. Çal, çal. Xoş gəldiniz. Təbrik edirəm sizi,